Aşıkperi Meclisi'nin sədrim, Pervane Zengezurlum, Bədi Rəhbər, Şairə Güllü İldar Tomarlım, tanınmış gözəl şairəmiz, Şöhrət Ordenli, Saadet Buta, alqışla dəvət eləyirəm, gözəl şairəmiz Südabə İrəvanlı. Axşamınız xeyir olsun. Həmişə elinizə xeyir işlərə gələk. Sazlı sözlü məclislərə gələk. Bizi buraya dəvət eləyən mənim Vüsal balamdır, Vüsal oğlumdur. Mənimcə əmsinin oğlunun toyudur. Toy mübarək olsun. Gəlinlə bəyimiz qoşa qarsınlar, qoşa yarsınlar. Evləri zər naxışdan bəzənməsin, baxışlarından isinsin, baxışlarından bəzənsin. Gəlinimiz 7 oğulla bir sürfiyə əl uzatsın, nənələrimiz demişkən, bir yastıqda qoşa qarsınlar. Vüsal, mənim balam Vüsal oğlum, o qədər aqsaqqal görmüş şükür, aqsaçdı, aqsaqqal, ancaq aqsaqqal ola bilmir. Vüsal elə bir oğuldur ki, bu elin, bu obanın adına yaraşan bir oğuldur. Allah onu anasına başa can versin. Hamımız bizim aşıq pəhər məclisi, Allah haqqı onu öz oğlu kimi, öz qardaşı kimi, öz balası kimi sevirik. Vüsal sağ ol, əmin oğlu xoşbəxt olsun balam, qoşa qarsın, yenə deyirəm, qoşa yarsınlar. Musiqiçilərimizi salamlayıram, çünki məclisin yaraşığı onlardır. Dostlar, badələri qaldırın için, bu gecə çalınan toyun eşqinə. Vətənin, millətin, xalqın, torpağın, odlu sağlıqları deyin eşqinə. Bu gecə çalınan toyun eşqinə. Möhtəşəm qurulsun ömrün binası, yarısın, qarısın ellər sonası. Eşqsiz həyatın nədir mənası? Nuş edin gəlinlə bəyin eşqinə. Bax bu gecə çalınan toyun eşqinə. Dindirin dinsin qara zurnanı, oynadın oynasın ata ananı, gözəllər əlinə yaxın xınanı, bu gözəl harayın hain eşqinə, bu gecə çalınan toyun eşqinə. Ömrümüzə güllü yazı gətirin, tutu dilli xoş havazı gətirin, ortalığa gözəllə telli sazı gətirin. Kamanın eşqinə, neyin eşqinə, bu gecə çalınan toyun eşqinə. Şoran torpaq tərd çiçəyi bitirməz, aqil adam yol ərkəni itirməz. Yaxşı oğlu Vüsal balam, vətən hər vaxt yetirməz. Utayam başımı əyim eşqinə, bu gecə çalınan toyun eşqinə, odlu sağlıqları eyin eşqinə. Allah mübarək eləsin. Qoşa qarsın, qoşa yarsın. Hər birinizi salamlayıram. Saadət xanım bizim əvəzimizdən bütün xeyir dualarını verdi. Mən də Musa oğlumuzu, gəlinimizi ürəkdən təbrik edirəm. Yarayanlardan olsunlar. Bir yastıqda 100 il qoşa qarsınlar. Və bəyimizin dilincən bir şeir demək istəyirəm. Anasının dilincən bəyimizə. Ay Musa, sən dünyaya gələndən arzularla yaşayıb bu günü gözləmişəm. Ay gözümün işığı, arxam, dayağım oğul, səni hifz etsin deyə əl açaraq göylərə Tanrı dərgahında mən dualar eyləmişəm. Bu günü gözləmişəm. Sandım dayağım gəlib, olsam çətində darda. Səndən qiymətli yoxdur nə dövlətdə, nə varda. Boy atdıqca sənin də boy atdı arzular da. Sən, sanki sən doğulan gün mən dünyaya gəlmişəm. Bu günü gözləmişəm. Qəlbim fərəhlə dolub sən məktəbə gedəndə. Özümü ən bəxtəvər sanmışam mən o dəmdə.
ad günündə dostların səni təbrik edəndə hələ ən böyük arzum qabaqdadır demişəm. Bu günü gözləmişəm. Əgər itirsən sən ata-ana hörmətin, el obanın yanında, əgər sən itirərsən ata-ana zəhmətin, el obanın yanında olmayacaq hörmətin. Başa vurub gələndə sən əskəri xidmətin, ürəyim dağa dönüb. Səni də dağ bilmişəm, bu günü gözləmişəm. Səni təbrik eləyir, dostlar verib səs səsə. Arzumdur övlad toyu qismət olsun hər kəsə. Görəndə qonşuda toy, düşüb min bir həvəsə, elçi gedib qız alıb, toy etmək istəmişəm. Bax elə bu günü gözləmişəm. Pərvanə, öz hökmü var hər günün, hər ayında. Arzu tükənən deyil, bil ki, ömür boyunda. Bir arzum da var, bir arzum da var. Sənin övladının toyunda, kaş yenidən deyəm mən, bu günü gözləmişəm, bu günü gözləmişəm. Bəyimizi, gəlinimizi təbrik eləyirəm. Çıraqları nurlu olsun, ocaqları gür yansın. Kaş bütün evlərdən qızlarımız gəlin köçsün, bütün evlərə gəlin gəlsin, başı ağ duvaqlı, qırmızı duvaqlı. Bir daha təbriklər. Sevirəm deməyə də heç vaxt gecikməyin. Sonra axırınız elə mənim kimi olar. Biraz dəli soğdu, birazdan aşıq. Hələ yetişməmiş kal məhəbbətim. Boynu büşük bənövşədi elə bil. Mənim dil açmamış lal məhəbbətim. Çatıb önündədir son dayanacaq. Hələ də sevdiyin deyəmir ancaq, körpə uşaq kimi məsum, utancaq, mənim yanaqları al məhəbbətim. Südabə, sözümdə ölüncə varam, eşkimi gözümdən düşə qoymaram, ölüncə qəlbimdə bir dərin yaram, ölüncə qəlbimdə xal məhəbbətim, mənim şirin eşkim, bal məhəbbətim. Sağ olun, bir daha təbrik edin. Alqış. Kimlər qoyub insanlığa halal can? Haq mərifət yanan ürək saf vicdan. Ürəkdən söylərəm eşitsin cahan. Sizə salam olsun bu xoş axşamdan. Bu gözəl günün xoş marağına, sevən könüllərin səs sorağına, gözəl balamız Musa balamızın, Nazimə xanımın toy yığınağına səfalar gətirib xoş gəlmişsiniz. Ürəkdən bir alqış hamınızdan. Bugün çox dəyərli qardaşımız şair Ziya Buludun övladının toyudur. Ziya qardaş, bax bu övladların üzü gülər, bəxtləri gözəl olsun. Hər zaman könlünüzü güldürsün. Bax o gəlin qızımız. Sizə və yoldaşınıza gülə-gülə çay süzsünlər, bir ömür qoşa qarısınlar, qoşa yarısınlar və bir-birini qorumağı bacarsınlar. Sizə qurban olum, sizə qurban olum ay elim günüm. Sağım güllər açdı, sol nə gözəldir. Seyrinə dalmışam bu gözəlliyin, açdığım bu qanat, qol nə gözəldir. Toy olsun yurdumun hər bucağında, ateşə dönmüşəm gür ocağında. İnanın Allaha, havalı könlümün bu şən çağında, dillənən sazımda ay misal, tel nə gözəldir. Mərifat var oğlunda qızında, sədaqət var çörəyində duzunda, ləyaqət var, bax bu Cəlilabad cəmaatının üzündə. Ay misal, güllü mehman olan el nə gözəldir. Başına döndüyüm el nə gözəldir. Mübarəkdir toyumuz. Elinizdə, ocağınızda hər zaman toy olsun. Hamınızın övladınızın toy olsun. Ay övladından görənlər, övladınızın övladından görün. Bu toy mübarək olsun. Salam, hər vaxtınız xeyir olsun. Xoş gördük. Mən ilk dəfədir bu rayonda toydayam. Müziklərimizi salamlayıram.
İnşallah söz insanları buradadır. Elə mən öz musiqilərimdən, mahnılarımdan ifa edeyim. Sonra davamlı olacaq. Bəyimizi, gəlinimizi dəvət edirəm rəqsə. Buyursunlar. Oh,
Allah sizi korusun. Bir daha, bir daha hoş gelmişsiniz.